Siz Heydər Əliyev fondunu nəzərdə tutursunuz. Bəli, Mehriban Əliyevanın rəhbəri olduğu bu fond. Heydər Əliyev fondu Respublikanın ümummilli korrupsiya mərkəzi. Hətta Heydər Əliyev sağlığında heç o qədər rüşvət almamışdı, o qədər korrupsiya ilə məşğul olmamışdı. Nəinki onun adına yaradılmış bu fond. Ki, xittəyə qədər korrupsiyanın içərisindədir. Yəni, indiyə qədər fond öz maliyyə mənbələrinin ağlabatan bir izahını verməyibdir. Yəni, o yerdə ki, məsələn, qalim deyək ki, vaxtı ilə iş adamlarından, bilmirəm bunun adını nə qoyaq, tövcü mü qoyaq, biyar mı qoyaq, dinmə vermi qoyaq, nə qoyaq, iş adamlarından deməli kütləvi şəkildə dövriyyələrinin müəyyən faizi, hətta bütün rüşvəti ödəyəndən sonra onlardan tələb edilirdi və bu Nərmanov metrosunun yanında bir Bakışəhər vergi idarəsi var. Orada o adamlar deməli nağd kəş pulla gəlirdilər bu iş adamları. Onlara bir bank nömrəsi verilirdi və adamlar gedib o bank nömrəsinə pul keçirdib, çeki gətirib verirdilər onlara. Hara gedir bu pullar? Bu fond bütün respublika üzrə korrupsiyanın koordinasiya mərkəzi funksiyasını yerinə yetirir. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.